Salam, ben Leyla Medical Center'ın terapevt hekimi, daxili xəstəliklər uzmanı Həbib Şəhrətov. Sizlərə COVID-19 infeksiyasının ev şəraitində müalicəsi mümkündürmü? Mümkünsə necə aparılmalıdır mövzusunda fikirlərimi çatdırmağa çalışacağım. COVID-19 pandemiyasının tüğyan etdiyi dünyamızda hal-hazırda bir çoxlarımızı maraqlandıran və düşündürən ən önəmli sorulardan biri də COVID infeksiyasının acaba müalicəsi mümkündürmü? Stasionar şəraitdə mümkündürmü? Əgər stasionar şəraitdə mümkünsə necə aparılır? Əgər stasionar şəraitdə mümkün deyilsə, reanimasiya şəraitində mümkünsə necə aparılır? COVID-19 pandemiyasının ikinci dalğası dövründə xəstələrin sayı əvvəlki dönəmlə müqayisədə çoxaldığı üçün hal-hazırda bu xəstələrin stasionar şəraitində müalicəsi də problemlər yaranmışdır və bu problemləri nəzərə alaraq biz bəzi xəstələrin müalicəsi ilə ev şəraitində məşğul oluruq. Xəstələrin ev şəraitində müalicə olması üçün bəzi şərtlər mövcuddur. Bundan öncə xəstə stasionar şəraitində müayinə olunmalıdır. Stasionar şəraitdə biz xəstənin laborator müayinələrinə müraciət edərək xəstənin ağırlıq dərəcəsini dəqiqləşdirməliyik. Xəstənin ağırlıq dərəcəsini dəqiqləşdirdikdən sonra əgər xəstə ağır xəstəsə, ev şəraitində müalicəsi mümkün deyilsə, bu xəstələr mütləq stasionar şəraitində yerləşdirilib müalicə olunmalıdır. Xəstənin ümumi vəziyyəti xəstənin ev şəraitində müalicə olunmasına imkan verirsə, biz bu xəstələri ev şəraitində müalicə edirik. COVID-19 virus infeksiyasının bizim orqanizmamıza törətdiyi ən önəmli sorunlardan biri ağciyərlərə törətdiyi zədələnmədir. Biz hansı ki, buna biz pnevmoniya xəstəliyi deyirik. Yəni COVID-19 pnevmoniyası adlanır bu infeksiya. COVID-19 pnevmoniyasının ağırlıq dərəcəsi də əgər yüngülsə, yenə bu xəstələrin müalicəsi ilə də ev şəraitində məşğul ola bilirik. Bunun üçün xəstənin görüntüləmə yöntəminə müraciət edirik. Əgər xəstənin görüntüləmə yöntəmlərində, özəlliklə ağciyərin kompüter müayinəsində ağciyər parenximasının çox da böyük olmayan bir hissəsində tutulum varsa, bu yüngül pnevmoniya hesab olunur və bunun müalicəsi ilə ev şəraitində də yenə məşğul olmaq mümkündür. Xəstənin ağırlıq dərəcəsi təyin edildikdən sonra həkim xəstənin rentgenoloji, laborator və klinik göstəricilərini nəzərə alaraq konservativ müalicə yazır. Xəstənin COVID infeksiyasının konservativ müalicəsində antiviral preparatlar mövcuddur. Antiviral preparatları da biz ağırlıq dərəcəsinə görə xəstəyə təyin edirik. Bəzən insanlarımızda səhvən belə bir fikir mövcuddur ki, virus infeksiyası olduğuna görə bu xəstələrin müalicəsində sadəcə virus antiviral preparatlarını istifadə etmək lazımdır. Amma virus infeksiyası ağciyər parenximasında iltihabi proses törətdikdən sonra ağciyər parenximasında olan digər infeksiyalar, məsələn bakteriyalar və yaxud digər mikroorqanizmalarda prosesə qoşulduğuna görə biz bu xəstələrin müalicəsində mütləq antibiotik müalicəsi istifadə edirik. Xroniki xəstəliyi olan insanlar və yaxud yaşı 60-dan daha yuxarı olan insanlarda COVID infeksiyasının müalicəsi normal, cavan və yaxud xroniki xəstəliyi olmayan insanlarla müqayisədə daha uzun çəkməkdədir. Çünki bu insanların immun sistemində problem vardır. İmmun sistemi digər insanlarla müqayisədə zəifdir və bu insanlarda ağırlaşma ehtimalı daha çox görünür. Bu xəstələrin müalicəsində vitamin terapiyasından istifadə edirik. Məqsədimiz immun sistemimizə dəstək verməkdir. İstifadə etdiyimiz vitaminlər yüksək dozada vitamin C, yüksək dozada vitamin D, selen və sink preparatlarıdır ki, bunlar immun sistemimizə dəstək verən elementlərdir. Koronavirus xəstələrimiz ev şəraitində bu xəstəliyin müalicəsini öz başına etməyə çalışırlar. Yəni həkim müdaxiləsi olmadan, həkimin xəstənin ağırlıq dərəcəsini dəyərləndirmədən öz başına antibiotik və antiviral preparatlar qəbul etməyə çalışırlar. Həkim məsləhəti olmadan qəbul etdiyi dərmanlar yetərsiz ola bilir, düzgün seçim olmaya bilir. Həkimin verdiyi məsləhət və yazdığı təyinata uyğun müalicəsini aparmalıdır. Müalicəmizin önəmli məqamlarından biri də xəstələrimizə təyin etdiyimiz kürək nahiyəsinə döyəcləməkdir. Döyəcləmə prosedürü kanfra yağı ilə aparılır. Kanfra yağı istiləşmiş şəkildə olmalıdır. Yağlandıqdan sonra əl yarı büşülü şəkildə olaraq bir əllə və yaxud iki əllə eyni şəkildə döş qəfəsinin üzərinə
döyezlemeler yaparlar. Döyezlemelerin intensivliği de vibrasiya yaratacak şekilde olmalıdır. Hansı ki bunu xəstə özü hissedilir, silkələmən özü hissedilebilir. Demek döyezlemeni biz doğru aparabiliriz. Ve apardığımız bu döyezleme xəstəmiz için çok önemlidir. Ve xəstənin kürar nahiyəsində olan ağrılara çok fayda sağlamaqdadır. Önemli prosedürlerden de biri, xəstə ev şəraitində biz ingaliyasiya təyin edirik. İngaliyasiya verəcəyimiz dermanlar həkim mütəxəssis tərəfindən təyin olunur. İngaliyasiya aparatında olan dermanın tam qutarılmasına qədər devam olunur. Bu prosedürü normalde biz gündə 3 dəfə təyin edirik. İngaliyasiya vasitəsilə apardılmış prosedür də xəstənin müalicəsində önəmli yer almaqdadır. Önemli problem yaradan faktörlerden de biri psikolojik faktörlerdir. Bu mevzuda bizim Deyla Medical Center'ın nevropatoloğu, həkim mütəxəssis Xan olan Qəmbərov sizə dəyərli məsləhətlərini verəcəklər. Evdə qalın, sağlıklı qalın, sağlıklı günlərdə görüşmək üzrə.